Səbah uşaqlar üçün milli parklara giriş pulsuz olacaq. Uşaqların beynəlxalq müdafiəsi günü ilə əlaqədar iyunun 11-də Azərbaycanın milli parklarında açıq qapı günü elan edilir və uşaqlar ailə üzvləri ilə birgə milli parklara giriş haqqında azad olunur. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən OX-24 koma verilən məlumata görə Bioloji müxtəlifliyin qorunması xidmətinin rəsmisi Arzu Səmədova bildirib ki, Azərbaycanın müxtəlif bölgələrində yerləşən milli parklarda ziyarətçilər füsünkar təbiət əraziləri ilə tanış ola və səmərəli gün keçirə bilərlər. Eyni zamanda az yaşlı ziyarətçilər üçün milli parklarda maarifləndirici, əyləncəli tədbirlərin təşkili də nəzərdə tutulub. Səmədova uşaqların beynalaxaq müdafiəsi günü ilə əlaqədar hər kəsi təbiət qoynunda İstirahət etməyə və təbiət gözəlliklərindən zövq almağa dəvət edib. Qeyd edək ki, ölkəmizdə 10 milli park var və parklarda müxtəlif təbii ekosistemləri əhatə edən 114 ekoturizm marşutu fəaliyyət göstərir.